Qazaxstan Parlament Məclisinin sədri Yerlan Kuşanovun başçılıq etdiyi nümayəndə heyəti ilə görüşdə Milli Məclisin sədri Sahibəqafar va bildirib ki, Azərbaycan və Qazaxstan arasındakı yüksək səviyyəli münasibətlərin əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulub və münasibətlər bu gün hər iki ölkə liderləri tərəfindən uğurla davam etdirilir. Milli Məclisin xüsusi iclasında iştirak etmək üçün ölkəmizdə səfərdə olan Rusiya Federal Məclisinin Federasiya Şurasının sədrinin birinci müavini Andrey Yatskinlə görüşdə də bildirilib ki, Azərbaycan-Rusiya münasibətlərinin inkişafında Heydər Əliyev xidmətləri danılmazdı. Cənubi Afrika Respublikası Milli Assambleyasının sədri Nassive Mapisaqnaqula ilə görüşdə ölkəmizin parlamentlər arası əməkdaşlığının genişləndirilməsi barədə danışılıb. Bu sahədə informasiya və təcrübə mübadiləsi baxımından qarşılıqlı səfərlərin, parlament dostluq qrupları çərçivəsində görüşlərin vacibliyi qeyd olunub. Slovakiya Milli Şurasının sədri Boris Kollarla görüşdə Sahibəqafarova Ulu öndər Heydər Əliyevin Azərbaycan xalqı və dövlətçiliyi qarşısında misilsiz xidmətləri barədə danışıb. Görüşdə həmçinin Azərbaycanın enerji siyasəti Kəməsimizin Avropa enerji təhlükəsizliyinin təmin olunmasında oynadığı rol vurğulanıb. Belarus Milli Məclisinin Respublika Şurasının sədri müavini Valeri Belski və Nümayəndələr Palatasının sədri müavini Valeri Miskeviçlə görüşdə dünya miqyaslı siyasi xadim Heydər Əliyevin əziz xatirəsinin Belarusda da böyük ehtiramla yad edildiyi bildirilib. Macaristan Milli Assambleyasının sədri müavini Esándor Lejak ilə görüşdə müstəqil Azərbaycan dövlətinin qurucusu və memarı Heydər Əliyevin dövlətçiliyimiz və xalqımız qarşısındakı misilsiz xidmətlərindən danışılıb. Prezident İlham Əliyev evin bu il yanvarın 30-da Macaristan'a son rəsmi səfəri. Səfər çərçivəsində imzalanmış strateji tərəfdaşlığın dərinləşdirilməsi haqqında birgə bəyanatnamənin əhəmiyyəti xüsusi vurğulanıb. Misir parlamentinin Nümayəndələr Palatasının sədri Hanaf Ali Əlqibali ilə görüşdə də bu barədə danışan Sahibəqafarova Misir prezidenti Əbdülfəttah Əssisin Azərbaycanla səfərinin əlaqələrimizin inkişafına ciddi təkan verdiyini vurğulayıb. İtaliya-Azərbaycan parlamentlər arası dostluq qrupunun sədri Senatda Avropa İttifaqı siyasəti komissiyasının katibi senator Marcos Curianyinin başçılıq etdiyi nümayəndə heyəti ilə görüşdə isə dost və tərəfdaş ölkələr olan Azərbaycan və İtaliya arasında münasibətlərin strateji tərəfdaşlıq səviyyəsinə yüksəldiyi qeyd olunub. Rüstəm Mikaylazadə, Əfsane Mehtiyeva, aslıb xəbər.